Hərkəsə salam, kanalıma xoş gəldiniz. Müğənnə Aysun İsmailova həyat yoldaşını doğum günü münasibəti ilə belə təbrik edib. Nə yaxşı ki, doğulmuşsan. Nə yaxşı ki, səni tanımışam. Səninlə hər şey gözəldir. Əllərimizi ancaq qızımız ayırsın. Heç bitməsin. Möcüzəm, ad günün mübarək. Sözü gedən əmən video görüntüləri, fotoları sizlərə təqdim edirəm. Buyurun, izləyin, kanalımı izləmədə qalın.